Bu Selçuk Bayraktar var da. Ben de Düğünde Dümen Bahçeli'ydi Azerbaycan. Bahçedaydı. Prezident ona Karabağ ordeni verdi. Atasına verdi. Kardeşine verdi. Karabağ ordeni düz değildi. Hakkıdı. Çıktı küçelere. Danıştı insanlarımız ona kucağa. Kimdi Bayraktar? 10 il bundan qabağın təhsil haqqını verməkdə çətinlik çəkən tələbəsidir. Gözü dövlət sahib çıxdı deyə bugün o bir gəncin fəaliyyəti bizim 30 ildə həsrətində qaldığımız torpaqlardan bizi qovuşdurdu, vəsilə Yardım oldu, etti. səbəb oldu. Düzdür, bayraqlar, o dronlar bizi o torpaqlara qovuşduran səbəb oldu. Yəni sən nə bilirsən ki, Emin müəllim o təhsil haqqını verə bilmədiyinə görə qovduğun 5000 tələbənin içindən neçə dənə bayraqlarlar var? Neçə dənə Yusif Məmmədəliyevlər var? Neçə dənə Mendeleyevlər var? Düzdür ya yox? Aydındır, bəli. Yani ne olsun? Bizde esas o təhsil hakkını ver, pulunu ver ve sana. Abi böyle olmaz. Bizde təhsil yoktu ve təhsilin olması istikametinde de adımlar atılmır. Təəssüf ki. Ben size bir söz deyim. Aslında o raketlerin o formada nümayiş edilmesi artık Rusya'ya itiraz ve Yani dert bu günkü değil. nümayişine Tabii nedir? tabii ki. Yani bizim bilirsiniz o Zəfər Parkımızda var. O parkın özü Rusya'ya bir mesaj ve dertdir ki kardeş. Ağıllı oldu. Bak texnika getirip burada konserva bankaları kimi düzmüşəm. Bağçı uşaqları, məktəb uşaqları gəlib baxacaq ki, böyük Rusiya o himlərində də var. Velikaya Rus filan. Böyük Rusiya budur bax. Bir dənə bayraqların altında əzildi. Düzdür ya, bir dənə bayraqlar tapdaladı keçdi bütün Rusiya sənayesini, silah sənayesini. Yəni məncə Rusiya artıq Ermənistanı himayədarlıq eləməyindən imtina eləməlidir. Azərbaycanla təzyiq dilindən danışmaqdan imtina eləməlidir.